Ben size araya gelip gösterdim. Rus grubundan bir kulağı. Biz bu arada Efe'lere gelip bir şey. Ben her soru çalışırım cevabı. Bizim burada biz neyi başa düşmeliyiz? Yani bu sınıf tanışılma prosesi, beynahlar burada biz asistlanırız. Bizim mövbiyemiz her zaman ona göre adalet şu. Yani büyük mücadele olmuyor. Acaba burada siz bilirsiniz, siz bu prosesin bir kampanyantını Minskrupuna kurmuştur. Minskrupuna dahilindeyse, bu proses böyle demiyorlarsa evolüsyon edip orada hemşehrilerin üstü yaralanmıştır. Önceden bu iki ülke hemşehriliydi. 97. ile 3 ülke hemşehriliği üstü yaralanmıştır. Ve bunlar hamısı biriyle yani bağlı bir prosesler. Biz bir taraftan diyebilmeliyiz ki bizim için esas BMT tarafından kabul olmuş 4 kertnamedir. Diğer taraftan biz Minsk grubunu mesela ki veya hemşehrilerin üstü kabul etmiyor. Bu düzgün yanaşma olmaz. Ona göre bizim yanaşmamız her zaman o belə deyək, hüquqi müstəviyə əsaslanır. Eyni zamanda həmsədirlər institutu ilə bağlı olaraq biz bu dəfələrlə biz öz etirazımızı bildirmişik, narazılığımızı bildirmişik və bunu da davam edəcəyik və hüququmuzu orada təbii ki tələb etmişik və edəcəyik. Məsələ qaldırılıb ki, məsələ, bir sıra istiqamətlərlə bağlı yeni fikirlərin ortaya gelmesi için ola bilsin ki yalnız həmsədirlərin üstü deyil, o cümleden Minsk grubu bütün ülkelerinin xarici nazirlerinin bir konferansı keçirdi, daha geniş müzakirə olunur. Bu məsəl üçün təklif masa üzerinde var. Eyni zamanda Türkiye'nin rolunu geldik deyilsə, burada biz iki məsələni ayırıq. De jure ve de facto. De facto Türkiye, birincisi Türkiye Minsk grubunu üzüldü. Bu birinci məsələ. İkinci məsələ de artık Türkiye öz aktiv rolu ile demək olar ki, prosesin təşkil edilməsidir. Bu günləri bu proseslə bağlı olaraq danışıqlar gedən zaman mən deyək ki, Rusiya Türkiyə ilə çox sıx deyək ki, konsultasiyalar həyata keçirilir. Həm deyək ki, Azərbaycan tərəfi bununla bağlı olaraq bir sıra məsələlərdə biz təbii ki, qardaş Türkiyə ilə birlikdə çıxış edirik, birlikdə deməli bu proseslərdə mövqe bildiririk. Türkiye bu prosesle bağlı olarak hem büyük regional devlet, Azerbaycan için kardeş devlet ve halk olarak öz mövqeyini açık şekilde bütün seviyelerde bildirir ve hesab edilir ki de facto kimse hoşuna gelse de hoşuna gelmese de de facto Türkiye artık bu prosesin terkip hissesidir.